belə deyirik. Bəlkə biz de onların yerinde olanda belə düşünərdik. Maria neçə yaşında ərə getdin? 18. Bəs həyat yoldaşının neçə yaşı var idi? Mikrofon. 35-36, 38 yaşında tapdım ben bari. Senin neçə, onun 18 olanda senin neçə yaşın vardı? Harusa 36, 37 benim. 4 yılda bir yerdeyiz. Kızın yeri. 4 yılda bir yerdeydiniz. Evet, 4 yıl. İndi 4 yılda bir yerdeyse, hemen vaxtı 36 yaşındaydı. Demeli, haradasa 18 yaş büyük. Necə oldu ki Maria ile tanış oldunuz? Valla biz öyle bir bu bir yer vardı orada işliyordu. Orada yani böyle gelip gelirdim bunu gördüm. Gördüm yani orada zaten diyeyim yani çok eziyet verirler. Çok da bile nece diyeyim yani yaşayış yaşayış diyorum. Gördüm ki çok eziyet verirler ve evlen. Da bir incidirler. Ne bileyim ite bakırdı, gaza bakırdı, su başı böyle pişirdiler. Bir saat böyle basmışlar. Yani düzgün emeli yemek de yemirdi. Bu kafe için bir restoran için bile bir yer, bir istihar, o işçili adamlar zaten böyle. Yani yani ilişen çok. Mecbur oldun aile. Mecbur, yani oturduk böyle yani derdini danıştı. Ben de dedim ki eğer razı olsa yani ben ölene kimi bakarım sen. Gittin ailesinden istedin o evlatı. Yok ailesi yok idi orada yani. Artık atmıştılar Maria'nı. Bəli bəli atmışlar. Ve Maria demeli seninle evlenmeye razı oldu. Bəli razılaştı. Ben de anamla razılaştı. Ben anama dedim anam dedi ki hayat sende. 4 ildir beraber yaşıyorsunuz. Maria elə oldu da mikrofonu ver Maria'ya. Bir dəqiqə. Elə oldu. Xoşbəxtsən? Yox, təbii ki. Gülnaz xanım, o mənə yetmirdi, amma əlindən gələn matematik danışıram, üzr istəyirəm. Əlindən gələn nə eləyirdi ki, yəni mən üzülmüyüm. Amma yəni sənə sanki bura bu məni çıxardı. Ki yəni çıx valideynlərini axtar. Bəli. Yəni sən bir ailədən görmədiyin sevgini bu oğlandan gördün. Mən bir de özündə soruşum, qıraqda oturub ağlayırdım ki, gəlib soruşurdun, yağlayırsan, deyirəm ki, mamaya ehtiyacım var. Sən təkcə valideynlərini axtarmaq üçün bura çıxmamısan. Səhv mi düşünürəm? Səhv düşünürəm Gülxanım, sən bilərsən. Hı? Xoşqadam xanım, nə üçün çıxıb, valideynlər üçün çıxıb da yəqin. Maria, mən belə fikirləşirəm ki, Xoşqadam xanım, bu düşdüyü mövcud durumdan razı deyil. Və bu vəziyyətdən çıxıb sıyrılmaq istəyir. Ona görə ki, Maria həmən yaşı vaxtda, belə deyim də, pis vəziyyətə düşüb, çıxılmaz vəziyyətdə qalıb və bu qardaş da onun o vəziyyətindən istifadə edir. Yəni, görsünüz ki, xoşbəxt olduğunu da söyləmir. Xoşbəxt olduğunu söyləmədi. Xoşbəxt olduğunu söyləmədi. Olmazdı mı ki, qardaş, məsələn, siz ona fərqli bir sahədə sahib çıxardınız, harasa gətirərdiniz, həmən vaxtı ya verilişə gətirə bilərdiniz. Və yaxud da ki, onun təhsilindən nəsə bir yön göstərərdiniz də ona. Yəni siz 36 yaşınıza qədər siz niyə ailə həyatı qurmamışsınız? Bir oradan başlayaq görək. Mən ailə həyatı qurmamışam. Niyə? Yaşıbiyaları qurmamışam. Allah qismət eləmək, Allah tələb eləmək qarşımıza Allah alın yazsın və yazsın. Bəni, necə bağlamadın qıza? İkincisində ki, mən bundan yəni istifadə eləməmişəm. Mən insanlığımı görsətmişəm, bundan istifadə eləməmişəm. Ramal bəy, insanlığı göstərmək. Ramal bəy, əzizim. Mən sizə bir sual verim və mən belə deyim, siz elə bil, biraz, bəlkə gəncsiz ona görə bir romantik kitablar dünyasında yaşayırsınız. Mən ömrümdə cəmi bir türk filminə baxmışam və kitabını doxumuşam, Rəşid Nuri Gürtəkinin Çalı quşu. Orada siz deyən kimi bir yaşlı, çox amma yaşlı kişi o Fərid adlı gənc müəlliməyə sahib çıxır ki, dəstək olur. Amma o kitablarda və romanlarda olur. Bu yazıq İnsan pis işinə görübdür ki. Əslində, mən Ramal bəyinə durdum, razıyam. Niyə 36 yaşı kimi evlənməyib? Yaşın nə fərqi var deyənlərin psixoloji problemləri var.
Xanıma 3 dəfə sual verildi ki, indiki həyatından razısınız da heç sual cavab verməyiniz. Bəli, yəni zaten ola bilər razı olmasın. Qoyun cavab versin də sual verdi. Yox, siz razısınız indiki həyatınızdan bu qardaşına, razısınız? Məni incitmə. Yox, incitmə yox, yəni razısınız, yəni ki, heç sakit durursan sadəcə. Bir var ki, xanımı əri gətirib bura. Xanım heç özündən gəlsə elə başa düşürüm, heç bura gəlməz. Gəlməz, yəni, bəli. O yoldaşı gətirib bura. Niyə gətirib? Bax, indi sual da odur. Niyə gətirmişsiniz? Səbəb? Sənətlərini alamadı, pasportunu alamadı. Pasportda dedilər ki, birinci dəfə sənət vizə axşamı kəsdirmək istədi, yəni özünə deyil. Hə, sənət problemi var, sənət üzərində. Baxın, elə hamı deyir ki, düşürlər bu kişinin üstünə, amma siz necə təsəvvür edirsiniz ki, bir 35 yaşında bir kişi, bir gənc qızı evinə gətirib nə deyəcəkdir? Bəzi müğənnilər kimi gətirib deyəcək ki, uşaqlığa götürmüşəm. Sonra da cəmaat da nələr-nələr deyir. Heç şey olmur. Bu müğənni deyil. Hər bir halda 18 yaşında qızın, 35 yaşında kişinin evində yad bir adamın nə işi var? Cəmaat nə deyir? 35 yaşında kişi, 18 yaşında ümidsiz, çarəsiz qalan bir qızın o vəziyyətini niyə istifadə edirdi? Məsələ ondan ibarətdir ki, bax, indi deyirsiniz, dəstək olsun. Bəlkə sizlər, bizlər, cəmiyyət ona dəstək olsaydı bu hal olmazdı. Maria, sən indi harada qalırsan? Eviniz var? Mən bundan rayonda qalırdım. O, bu orada, o evdə. Hansı rayonda? Harada qalırsan? Ağda işte. Ağdaşda, rayonda. Bilirəm, harada, evinizdir mi, kirayədir mi? Yox, bunun evidir. Yəni, sən dönəcəksən də valideynlərlə bağlı xəbər verəndən sonra Ağdaşa dönəcəksən? Hə. Ay, qız, cavab ver də, qurban olum sənə. Hə. Hər şeydən narazı. Necə? Valideynlə mi gedərsən, yoxsa yoldaşını seçərsən? Amma mənim seçərsən. Aldığım məlumata görə sən bizim, mən məcburam, əziz tamaşaçılar. Bilirsiniz, mən bir sual verəndə bilin ki, onun arxasında mütləq bir şey var ki, bu sualı verirəm. Sən bunların heç birini deməmsən bizə. Dedin ki, mən getmək istəmirəm rayona. İndi doğruları danışdı, ay Mariya. Bəli. Səmimi olmaq lazımdır. Yəni, burada çəkiləcək bir şey yoxdur. İnanırsınız məni nə vəziyyətə qoyurlar? Biz yəni səni qınamırıq. Mən insanların bu arxa və kamera önündə dəhşətə gəlirəm. Yorğun oluram, əsəbi oluram. Deyirəm, bunlar niyə kameranın arxasında? Başqa şey danışır. Kameranın önündə başqa şey danışırsan. Hər şey doğru dedə. Peki, qarşıya gəlsin. 10 milyon gördü ki, bu xanım xoşbəxt deyil. İndi siz də rahat bir şəkildə dönəcəksiniz. Məndən istədiklərinidir, Mariya. Hamısı deməlisiniz də. Onu ondan ayrı bura gətir. Doğrudan xoş gələb. Bir dəqiqə, xahiş edirəm Elmir bəy. Buyurun. Şəxsiyyət vəsiqəmi düzəltmək istəyirəm. Nə deyir? Sənət, şəxsiyyət vəsiqə, sənət problemi var, onun üçün gəlir. Bir də valideynlərimi tapaq. Valideynlərin axtı. Hündürdən danış da qızım. Qorxur, Sən gəl, əyləşsin orada, bəlkə onda bunu gizlətməyin nə var ki? Bir də valideynlə mənim. Mariya, səni tanıyanlar deyir ki, sən çox döyülmüsən. Doğrudur. Kimin tərəfindən döyülmüşdüm? Bir əməli pal-paltar alıb geyindirməyib. Yazırlar bura. Dayanmadan yazırlar. Düzdür. Danış qızım. Necə? Bir-iki dəfə olmuşdu. Bir-iki dəfə. Nə üstə döyüb səni? Üçüdür. Ərarvat. Nə üstə döyüb? Qızın yaşındadır ərarvat. Qardaşı, nə üstə döymüşsünüz? Bir deyin də cavab verin. Mikrofonu ver, hacı. Sən oran... Başa düşmədim. Yox, açıb tökmək deyil, 18 yaşında qızı almışsan, hələ bir də döyürsən, hə? Nə səhvi olub? O səhvi olub, elə açıb demək lazım deyil. Mikrofonu açın. Hə? Belə yəni söhbətçi, yəni açıb demək düz deyil, hə? Mən şəxsən utanıram açıb deməyə. Yox, bəlkə haqsız yerə döymüsən. Yox, haqlı yerə döymüsən. Haqlı, haqsız, dəxli yoxdur, ümumiyyətlə niyə döymədik? Sonra başa düşür. O, ona görə sizlə gəlmək istəmir. Bayaqdan görsəniz, bütün sualları da heç birisə cavab vermir. Eləmişəm ki, mən də arxasında sürüm. Mariya, doğruları danış. Heç də elə, heç bir şey. Qorxma qızım, sən Xoşqədəm xanımın yanındasan. Gördüm, vəziyyəti pisdir, pis birə basıb. Ay qardaş, nə oldu, 18 yaşında qızı pis birə basdı, sən də sahib çıxdın. Bir də, bu insan xoşbəxt olan insan oxşuyur, bu nə hələsini hesab atır sənin yanında. Yox, yox. Bu elə xoşbəxtsə,
Necə bu əl əsir burada? Necə titrir burada? Danışsın, özü mənimlə nə pisim deyib indiyə kimi. Nə pisim deyib yox, deyib ki bu belədir. İstismar eləmişsiniz. Xoşbəxt olan insan belə olar. Biz bura görmüşük ki, verilişə yaşı böyük olub, az olub çıxanları görmüşük. Bir-birlərinə necə sarılırlar, bir-birlərinə necə rəftar edirlər. Bu xanım tərəddüd içərisində qaldı ki, ya səni mi seçsin, ya da ailəsini mi seçsin. Bu gün ailən gəlib, sənə sahib çıxsa, bunu seçərsən yoxsa yox? Doğruları söylə, Maria. Ailəni yoxsa Sübhanı? Korkur, o korkur. Korkur. Ay Ramal Bey, siz Maria'nı Sübhan'dan da eləyəcəksiniz. Gürkan Bey. Maria Sübhan'dan çoxdan olur, deyil Emir Bey. Ne gün de doğuz, bir ona bakın. Yaxşı, onun ailəsi tapılmasa, ya bərbat vəziyyətdə olsa, hara aparacaq? Bircə saniye koyun, Maria'ya düşünmə vaxtı verək. Çünki 21 ildən sonra bioloji valideynləri ilə bağlı xəbərim var, əziz tamaşaçılar. Bir daha sual verirəm. Valideynlərin seçim qoysa, ya Sübhan, ya biz. Kimi seçəcəksən? Sizin. Məni?